Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiyai vel murselin. Seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in emme ba'd. Günahların zararlarından biri de hastalığın kapısıdır. Günahlar hastalığa sebebidir. Demeli günahların cezalarından günahlar qəlbi sağlamlığından, düzlüyündən, doğruluğundan xəstəliyə və pozuntuya çevirir. Və o qədər, yəni xəstə düşür ki, qəlb və bundan sonra onun qəlbin xeyri olan, qəlbin qidası olan qidalarla faydalanmır. فإن تأثير الذنوب في القلوب كتأثير الأمراض في الأبدان. Həqiqətən günahların qəlbə olan təsiri xəstəliklərin bədənə olan təsiri kimidir. Hətta günahların təsiri daha şiddətlidir. Günahlar qəlbin xəstəliyi və dərdi sayılır. Və onun dərmanı isə günahları tərk etməkdir. Və qəd əcma'əs-səirunə iləllah ənəl-qulubə la tu'ta muna hətta təsilə ilə məuləhə. Artıq bu yolda olan, Allahı tanıyan insanlar icma ediblər ki, qəlblər yəni öz arzusuna çatmaz, məulasına qovuşmadıqca. وَلَا تَصِلُ اِلَى مَوْلَى حَتَّى تَكُونَ صَحِيحَةً سَل۪يمَ Və qəlb də Mevlasına qovuşmaz, sağlam və salamat olmadıqca. وَلَا تَكُونُ صَحِيحَةً سَل۪يمَةً حَتَّى يَنْقَلِبَ دَعُوهَا فَيَصِيرُ نَفْسُ دَوَائِهَا Və həmçinin qəlblər də sağlam və salamat olmaz, onun xəstəliyi dərmana çevrilmədikcə. Xəstəliyin özü dərmana çevrilmədikcə və la yəsihu ləhə dəlik illə bi müxalifəti həvəhə və bunun da düzəlməsi nəfsi istəyi müxalif olmaqla olur. Çünki nəfsi istək onun xəstəliyidir və onun dərmanı, onun şəfası isə ona qarşı çıxmaqdır. Fəin istəhqəməl marad qatələ əvkəd Əgər xəstəlik kök atarsa, xəstəlik insanda yer tutarsa, bərqərar olarsa, O xəstəlik insanı ya öldürər və yaxud da ona yaxın bir hala gələr. Və kəmə ənə mən nəhə nəfsə anil həvə kənətil cənnət məvə və kəzə yəkunu qalbu fi hədi dünyə, fi hədi dar, fi cənnətin acilə. Necə ki, nəfsini istəklərindən çəkindirən insanın düşəcəyi yer cənnət olduğu kimi və o insan qiyamət günü cənnətə düşməzdən əvvəl də bu dünyada da cənnətdə olar. Lə yüşbihu nəimi əhliyə nəimən əlbəttə. Yəni, elə bir nimətlər içərisində olar ki, yəni dünyanın nimətləri buna bərabər ola bilməz. Bəli, təfavutu əllədi beynə nəiməyni kətəfavuti əllədi beynə nəimi dünyə vəl-əxirə. Və artıq bu nimətlər arasında olan fərq, dünya və ahirət nimətləri arasında olan fərq kimi olur? Və hədə əmrun لا يصدق به الا من باشر قلبه هذا وهذا və bunu kim təsdiq edir? Yəni bunların ikisini də dadan qəlb, yəni bunu başa düşür, anlayır, təsdiq edir. Və sonra İbn Qayyim rəhməhullah buyurur ki, sən elə güman etmə ki, yəni bu söz, yəni Allah Taala'nın bu ayəsi, İnfitar surəsi 13-14-cü ayələr. İnnel abrar lafi naim və innel fujjar lafi cehim. Həqiqətən yəni abrarlar Yaxşı insanlar nimətlər içərisindədir və facirlər isə cəhənnəmdədir. Yəni, sən elə bilmə ki, yəni, bu yalnız ahirət nimətinə və ahirətin əzabına aiddir. Əksinə, bu yəni, üç diyara da aiddir. Həm dünya həyatına və həmçinin bərzax və eyni zamanda da ahirətə də aiddir. Yəni, iman gətirib günahlardan çəkinən insanlar həm dünyada və həmçinin bərzax həyatında və həmçinin də ahirətdə də nimətlər içərisindədir. Və əsl nimət
ve lezzet de kalbin nimetidir ve asıl azab da kalbin azabıdır. Ve eyyü azabin eşeddü minel khufi vel hemmi vel hazen ve dîk-ı sadr. Demek dert gemden, kederden ve köksün daralmasından ve ahiretten ve Allah diyarından üz döndürmesinden daha şiddetli hansı azab olabilir? Yani hakikaten insanın Allah'tan gerisine bağlanması, Allah'tan kırılması, yani en şiddetli azab sayılır. Hatta dünyanın özünde kalb için en şiddetli azab derdin, kalbin dert gem içerisinde olmasıdır. Ve kullu men taallaqa bihi ve habbahu min dunihi fe innehu yasumu su'al azab. Yani insan deyir Allah'ı bırakarak Allah'tan gerisine bağlanarsa o bağlandığı şeyler onun özüne şiddetli azab dattırar. فَكُلُّ مَنْ اَحَبَّ شَيْنَ غَيْرَ اللّٰهِ عُذِّبَ بِهِ ثَلَاثَ مَرَّاتٍ فِي هَذِهِ الدَّارِ Ve kim Allah'tan gayrısına bağlanarsa, yani onun bağlandığı üç diyarın üçünde de ona azap verer. Onunla ona azap olunar. Allah'tan gayrısına bağlanarsa, o gayrıyla, o başkasıyla üç diyarın üçünde de, yani dünya hayatında, berzak hayatında, ahiret hayatında da ona azap verirler. فهو يعذب به قبل حصوله حتى يحصل و insana azap verir, insan onu elde etmezden evvel ve elde ettikten sonra yine ona azap verilir korkuyla, onun itme korkusuyla ve hemçinin onunla sıkıntı elde edir, müxtelif cür yani azablara məruz qalır ve alındıktan sonra da yine azabı daha da şiddetlenir ve bu növ azab min el-azab fi hadhihi dar, yani bu dünyada olandır. O ki qaldı ahirette ise fe azabun yuqadinuhu alamul firaqul ladzi la yarju auda. Deməli bərzəx hayatında ise ayrılıq əzabıdır. Ondan ayrılıq əzabı hansı ki bir daha ona qayıtmaq ümidi yoxdur. Ve alam fawat ma fatu min en-na'im el-azim biştigali bi ziddihi. Ve həmçinin o itirdiği, ötürdüğü nimetlerin azabıdır. Onun eksiğine, onun başkasıyla meşgul olduğuna göre ve hemçinin Allah'ı görmekten mahrum olma azabıdır. Ve hemçinin hasret ağrısıdır. فَالْهَمُّ وَالْغَمُّ وَالْحَسْرَةُ وَالْحُزْنُ تَعْمَلُ فِي نُفُسْ نَظِيرَ مَا يَعْمَلُ هَوَانُ وَالْدِيدَانِ فِي أَبْدَانِهِمْ Demeli dert, yani berzak hayatında, qəbirdə dert, qəm, hasret, kədər. Yəni insanın nəfsinə elə ağrı verir ki, necə ki o qurtlar, həşəratlar onun bədəninə ağrı verdiyi kimi. Bəl əməlu fi nufusi daimun mustamir. Əksinə, yəni o nəfsani əzab davamlıdır. Hatta yaruddahallahu ila ajsadiha fehina idin yentaqil azab ila naw'in huwa adha wa amar ve qiyamət günü isə əzab daha ağır, daha acı və daha şiddətli olur. فَاَيْنَ هَذَا مِنْ نَعِيمًا يَرْقُسُ قَلْبُهُ طَرَبًا وَفَرَحًا وَاُنْسًا بِرَبِّ Yani bu insan, yani bu azab içerisinde olan insan, hiç kalbi nimet içerisinde, lezzet içerisinde olan insanla müqayisa olunabilir mi? Elbette ki yok. حَتَّى يَقُولُ بَعْضُهُمْ فِي حَالِ نَزْعِهِ وَاضْطِرَابِهِ وَيَقُولُ اَهْ اِنْ كَانَ اَهْلُ الْجَنَّةِ فِي مِثْلِ هَذَا الْحَالِ اِنَّهُمْ لَفِي عَيْشٍ طَيِّبٍ Yani onlar, yani iman ehli ele bir lezzet duyurdular kalplerinde. Yani duydukları lezzetleri belə ifadə edə bilmirdilər və hətta deyirdilər ki, əgər cənnət əhli belə bir halda olacaqlarsa, onda cənnət yaşayışı necə gözəl bir yaşayışdır. Və başqaları isə deyirdi ki, məsəkin və əhlü dünya, xaracu minhə və məzəqü ləzidəl aşi fiyhə və məzəqü atyəbə mə fiyhə. Yəni dünya əhlinin miskinləri dünyadan çıxıblar, amma dünyada olan ən ləzzətli yaşayışı dadmayıblar. Və başqa birisi isə deyir ki, لَوْ عَلِمَ الْمُلُوكُ وَأَبْنَاءُ الْمُلُوكُ مَا نَحْنُ فِيهِ لَجَالَدُونَ عَلَيْهِ بِالسُّيُوفِ Əgər hökümdarlar və hökümdarların evladları bizim duyduğumuz ləzzəti bilsəydilər, qırmacları ilə, qılınçları ilə bizi vurardılar. Və başqa birisi isə yenə deyir ki, اِنَّ فِي الدُّنْيَا جَنَّةً مَنْ لَمْ يَدْخُلْهَا لَمْ يَدْخُلْ جَنَّةَ الْآخِرِ Dünyada bir cənnət vardır. Dünyanın cənnətinə girməyən, ahirətin cənnətinə girməz. Və həmçinin cəzalardan ağlın naqisləşməsi. Ağlın naqisləşməsi. Keyfə yəkunu aqilən vafirəl aqli mən yasi mən huva fi qabdati və fi dəli. Necə ola bilər ki, insan ağlı sayılsın
ve aklı kamil olsun. Onun memleketinde, onun ovucunda olduğu halde ona asilik eden insan, ona karşı çıkan insan necə ağıllı sayılabilir? Ve o özü de bilir ki, Allah onu görür, ona nezaret edir. فَيَعْصِيهِ وَهُوَ بِعَيْنِ غَيْرُ مُتَوَارٍ عَنْهُ وَيَسْتَعِينُ بِنِعَمِ عَلَى مَسَاخِدِهِ. Ve bunu bildiği halde Allah'a karşı çıkır, asi olur ve bilir ki ondan gizleme mümkün değil. Ve hatta Allah'ın verdiği nimetlerle Allah'ı gazabına aparan işler görür. وَيَسْتَدْعِ كُلَّ وَقْتٍ غَضَبَهُ عَلَيْهِ وَلَا لَعْنَتَهُ لَهُ. Ve her bir vaxta Allah'ın gazabını ve Allah'ın lanetini kazandıran emelleridir. Ve Allah'ın yakınlığından uzaklaştıran, Allah'ın kapısından kovulmasına sebep olan emelleridir. Necə deyib belə insan ağıllı sayıla bilər. Və iradu anhu və xudlan lehu və təxliyyətu beynə və beynə nəfsi və adu və suqutu min aynihi və hirmanu ruhi ridahu və hubbi və qurratul ayni bi qurbihi və alfuzu bi civari və nazar ilə vəci fi zümrəti əvliyəyi. Yəni hansı ki bu əməllər, yəni bunun gördüyü bu işlər, Allah'tan üz döndərməsi Allah'ın gözündən düşməyə səbəbdir. Və o ki qaldı onun sevinci, insanın əsil səadəti Allaha yaxın olmaqladır. Və həmçinin qiyamət günü Allahın cəmalına tamaşa etməklədir. Yəni əgər insan yəni bu kimi şeyləri tərk edərək günahları üstün tutursa necə ağlı sayıla bilər? Yəni fe yu aqlin limen athara ladza sa'a yawman aw da thumma tanqadi ka anna hulm lam yakun. Yəni bu hansı ağıl sayıla bilər ki? Yəni bir saatlıq, bir günlük və yaxud müəyyən müddətlik ləzzəti üstün tutur, sonra bütün bunların hamısı, ləzzətlərin hamısı qurtarır, tükənir. Elə bil ki bir yuxu kimi idi, olmamışdı. Ala hada an-na'im al-muqim wal-fawz al-azim. Yani bu cür ebedi nimetlerden üstün tutan insan bu asilikleri nece ağlı sayılabilir? Ve lula al-aqlu allazi taqum bihi alayhi al-hujja la kana bi manzilati al-majanin. Eğer o insanda hüccet kaldırılması ağlı olmasaydı o delilerin sırasında olardı. Bel kad takun al-majan ahsanu halen minhu wa aslamu aqiba. Hatta asıl deliler bu insandan daha yaxşıdır. Aqibət baxımından daha salamatdır. Wa amma ta'thiru fi nuqsan al-aql al-ma'ishi falawla ishtiraku fi hadha an-nuqsan la dhahara li muti'ina nuqsan aql 'asina walakin al-ja'ih amma wal-junun fununu. Və o ki qaldı günahların insanın ağlına təsir etməsi, ağlını naqisləşdirməsi bu məişət ağlına. Əgər bunda müştərəklik olmasaydı, yəni günahlar hamda olduğuna görə, əgər bunda insanlar hamısı müştərək olmasaydı, itaət edənin asidən üstünlüyü ortaya çıxardı. Amma deyil, bəla, bəla isə de ümumidir. Və ya əcəbən, lə səhhətil uqul, lə əlimət ənə tariqə təhsil ləzə vəl fərhə və sürur, və tibəl əşi innəmə huvə fi rıda minən nəimi kulli fi rıda. Əgər həqiqətən ağıllar sağlam olsaydı, bilərdi ki, ləzzətə aparan yol Allahın rızasını qazanmaqdadır. وَالْأَلَمْ وَالْعَذَبْ كُلُّ فِي سَخَطِ وَغَضَبِ. Və əsl ağrı, əzab isə Allahın qəzəbindədir. Və Allahın razılığında qəlblərin sevinci, qəlblərin həyatı, xoş həyat və sevinc vardır. Mimma lawuzna minhu mithqalu zarra bi na'im ad-dunya lam yafi bihi bal idha hasala al-qalb min dhalik aysa nasib ala lam yarda bi dunya wa ma fiha 'awadan minhu. Hatta bunun bir miskal zerresi nə dünyanın bütün nimetleri beraber olabilmez. Demeli həmçinin günahlar insanın ağlının naqis olmasına yani səbəb olur. Və həmçinin günahların zərərlərindən bərəkətin silinməsi. Bərəkətin silinməsi. Deməli günahlar ömrün, ruzinin, elmin, əməlin və itaətin bərəkətini silir.
Deməli, günahların cəzalarından, günahlar ömrün bərəkətini, ruzinin bərəkətini, ilmin bərəkətini, əməlin bərəkətini və itaatin bərəkətini silir. Ümumiyyətlə götürsək, günahlar dinin və dünyanın bərəkətini itirir. فَلَا تَجِدُ أَقَلَّ بَرَكَةً فِي عُمْرِهِ وَد۪ينِهِ وَدُنْيَهُ مَنْ أَصَلَّ اللّٰهِ İnsanlar içərisində ömür, din və dünya tərəfi, dünya baxımından ən az bərəkəti olan insanlar günahkarlardır. Deməli, asi insanların ömrünün, dininin və dünyasının bərəkəti çox az olur. وَمَا مُحِيقَتِ الْبَرَكَةُ مِنَ الْأَرْضِ اِلَّا بِمَعَاصِ الْخَلْقِ Və yer üzərindən bərəkətin silinməsi insanların günahlarına görədir. Ərəf surəsi 96-cı ayda Allah Teala buyurur: "Vəlau ənnə əhləl qura əmənu vəttəqav ləfətəhnə aleyhim bərəkətin minəs-səmâi vəl-ard." Əgər yer əhli, kənd əhli, məmləkət əhli iman gətirib təqvalı olsaydılar, günahlardan çəkinsəydilər, biz onlara göyün və yerin bərəkət qapılarını açardıq. Deməli, göyün və yerin bərəkət qapılarının bağlanmasına səbəb nədir? Günahların olmasıdır. Və həmçinin Allah Teala Cin surəsi 16-17-ci ayələrdə buyurur: وَأَلَّوْ اسْتَقَامُوا عَلَى الطَّرِيقَةِ لَأَسْقَيْنَاهُمْ مَاءً غَدَقًا لِنَفْتِنَهُمْ فِيهِ Əgər onlar yol üzərində doğru düzgün olsaydılar, biz onlara bolluca su içirərdik. Biz bununla onları imtihana çəkirik. وَإِنَّ الْعَبْدَ لَيُحْرَمُ رِزْقَ بِالذَّنْبِ يُصِيبُ İnsan etdiyi günahına görə ruzidən də məhrum olur. Və bir hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: İnna ruhal qudusi nəfəzə fi rəvi ənəhu lən təmutə nəfsun həttə təstəkminə rizqəhə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yəni Cəbrail aleyhissalam yəni mənə vəhy etdi, bildirdi ki, yəni heç bir kəs ruzisi tamamlanmadıqca ölməyəcəkdir. Heç bir kəs ruzisi tamamlanmadıqca ölməyəcəkdir. Fəttəqullaha və əcmilu fit tələb. Allahdan qorxun və ruzini gözəl şəkildə axtarın. Fə innəhu lə yunəlu mə indəllah illə bi taati. Çünki Allah qatında olan yalnız itaətlə əldə olunur. Və innəllaha cəalər rəvhə vəl fərəhə fir rida vəl yəqin və cəaləl həmmə vəl hüznə fiş şəkki və səxat. Həqiqətən Allah Teala sevinci və fərəhi razılıqda və yəqində qoymuşdur. Dərdi və qəmi, kədəri isə şəkdə və qəzəbdə qoymuşdur. Və qəttəqədəm ən umral abdi huvə müddətü həyəti. Və artıq biz götürdük ki, insanın ömrü bu yaşayış müddətidir. Və lə həyət limən əğrada anilləhi və iştəqələ bi qeyrihi. Və Allahdan üz döndərərək başqası ilə məşğul olanın həyatı yoxdur. Bəli, həyatul bəhəmi xeyrun min həyati. Əksinə, heyvanların həyatı onun həyatından daha xeyirlidir. Və innə həyatul insan bi həyati qalbi. Və insanın da həyatı diriliyi, qəlbinin diriliyinə və ruhunun həyatına görədir. Və lə həyati li qalbi illə bi marifəti fatirihi və məhəbbətihi və ibadətihi vəhdə. Və insanın da qəlbinin həyatı onu yaradanını tanımaqla, sevməklə, ona ibadət etməklə, ona dönməklə və onu zikr edərək rahatlıq tapmaqla və ona yaxın olaraq ünsiyyət əldə etməklədir. Və mən fəqədə hədil həyat fəqədə l-xeyrə kulləhu və ləv təəvvədə anhə mə təəvvədə min mə fid dünyə. Əgər insan bu həyatı itirərsə, artıq hər bir xeyri itirmiş sayılır. Bəlləysəti dünya bi əcmə əvvədən ən hədil həyat. Bütün dünya belə, içərisindəkilər belə bu həyatın əvəzi olabilməz. Və min kulli şeyin yəfutul abd əvvəd və idə fətəhullah ləm yu'avvad anhu şeyun əlbəttə. Yəni insan itirdiyi hər bir şeyin əvəzi vardır. Amma Allahı itirərsə onun əvəzi yoxdur. Və keyfə yu'avvadul fəqiru bizzət anil ghani bizzət. İnnəmə kənət məsiyyətullah səbəbən li məhqə bələqət rizq vəl əcəl liyənə şeytana müvəkkəlun bihə və bi əsəbihə. Nə üçün?
Yani günahlar ruzinin ve ecelin, ömrün bereketinin silinmesine sebep olmuştur. Ona göre ki şeytan müvekkeldir insanları azdırmaya ve onların üzerinde insan günaha ve günah ehlinin üzerinde müvekkeldir ve günah ehlinin üzerinde şeytanın hükümranlığı vardır. وحوالته على هذه هذا الديوان واهلي واصحابه كل شيء يتصل بالشيطان ويقارف بركته ومحوقه. Yani şeytanın yakın olduğu, şeytanın birleştiği her bir şeyde bereket silinir. ولهذا شرع ذكر اسم الله تعالى عند الاكل والشرب. Buna göre de her bir işe başlarken Allah'ın adını zikretmek buyurulmuştur. Yemek yerken, bir şey içerken, paltar giyinirken, miniye binerken. Niye? Çünkü Allah'ın adının her hansı bir şey Allah'ın adıyla yanaşı olarsa orada bereket olur. Ve zikrismuhu yatrudu şeytan fettehulul berake. Demek Allah Teala'nın adının zikrolunması şeytanı kovur ve ona bereket inir. Yani ona karşı çıkan artı bir şey yoktur. Ve kullu şeyin la yekun illa fe barakatu menzu'a. Demeli Allah için olmayan bir şeyde bereket artık kaldırılmıştır. Hatta hayat değildiği zaman insanın hayatı, demek o insanın hayatından Allah için olan hissesi onun hayatından sayılır. Allah için olmayan hissesi onun hayatından sayılmıyor hakikatte. فَاِنَّ الرَّبَّ هُوَ الَّذِي يُبَارِكُ وَحْدَهُ وَالْبَرَكَةُ كُلُّهَا مِنْهُ. Bereketi veren tek Allah'tır. Bereketin hamısı onun tarafındandır. Allah'a mensup olan her bir şey mübarektir. Allah'ın kelamı mübarektir. Allah'ın Resulü mübarektir. Onun mümin bendesi faydalıdır. İnsanlara fayda verdiğine göre o da mübarektir. Allah-u Teala'nın haram evi mübarektir. Ve hemçinin o haram bölgeler Şam kimi, Kinane torpağı kimi o da mübarektir. Vasfa bil bereketi fi sitti ayet min kitabı. Fela mübareke illa huve vahdehu. Yani Allah-u Teala Şam bölgesini bereketli olduğunu vesf etmiştir. Ve bereket veren de yalnız Allah'tır. وَلَا مُبَارِكِ اِلَّا مَنُسُبَ اِلَيْهِ. Yalnız Allah'a mensup olunan şeyde bereket vardır. اَعْنِ اِلَى اُلُوهِيَتِهِ وَمَحَبَّتِ. Yani Allah'ın uluhiyetine, Allah sevgisine, Allah'ın razılığına mensup olan her bir şeyde. وَاِلَّا فَالْكُونُ كُلُّ مَنْسُبَ اِلَى الْرُّبُوبِيَةِ وَخَلْقِهِ. O ki kaldı, Allah'a mensup olma bakımından bütün her bir şey, Allah'ın yarattıkları, Allah'a mensup. Yani burada esas nezarete tutulan uluhiyetine ve Allah'ı sevmeye mensup olunan şeylerden gelir. Ve kullu ma ba'adahu min nefsi min el-a'yan ve'l-aqval ve'l-a'mal fela barakete fihi ve la hayra fihi. Yani Allah'tan uzak düşen her bir şeyde, her bir sözde, her bir emelde bereket yoktur, hayır yoktur. Ve kullu ma kana qariban min zalika fe fihi min el-baraka ala hasabi qurbihi minhu. Demeli Allah'a yakın olan her bir şeyde yakınlığına göre bereket. Ne kadar çok yakın olarsa ve bir o kadar da bereket de çok olar. وَضِدُّ الْبَرَكَ اَلْلَعَنَةِ. Bir bereketin de eksi lanettir. فَاَرْضٌ لَعَنَهَا اللّٰهُ اَوْ شَخْصٌ لَعَنَهُ اللّٰهُ. Yani Allah-u Teala'nın lanet ettiği yer veyahut da lanet ettiği şahs veyahut da lanet ettiği emel hayırdan ve bereketten en uzak olan bir şeydir. وَكُلُّ مَتَّصِلَ بِذَٰلِكَ وَارْتَبَدَ بِهِ وَكَانَ مِنْهُ بِالسَّبِيلِ فَلَا بَرَكَةَ فِيهِ اَلْبَتَّ. Demeli onunla bağlı olan her bir şey ve hansı ki yol ona aparır, orada hiçbir bereket yoktur. وَقَدْ لَعَنَ عَدُوَّهُ اِبْلِيسِ وَجَعَلَهُ أَبْعَدَ خَلْقِهِ مِنْهُ. Allah-u Teala iblisi, düşmanı olan iblisi lanetlemiştir ve onu yaranmışlar içerisinde en uzak kimse etmiştir. فَكُلُّ مَا كَانَ مِنْ جِهَتِهِ فَلَهُ مِنْ لَعْنَةِ اللّٰهِ بِقَدْرِ قُرْبِهِ مِنْهُ وَاتِّصَالِهِ بِهِ. Demeli iblis tarafından olan her bir şeyde Allah'ın laneti vardır. O da ona yakın olmasına göre, iblise yakın olmasına göre. فَمِنْهَا هُنَا كَانِ الْمَعَاسِ اَعْضَمْ تَأْثِيرٍ فِي مَحْقِ بَرَكَةِ الْعُمْرِ. Ve buradan da demeli günahların insanın ömrünün, ruzisinin, elminin, emelinin bereketini silmesinde büyük tesiri vardır. Bütün bunlar hamısı şeytanla bağlı olduğuna göre. وَكُلُّ وَقْتٍ عَصَيْتَ اللّٰهَ ف۪يهِ اَوْ مَالٌ عُصِيَ اللّٰهُ بِهِ اَوْ بَدَنْ اَوْ جَاءَ اَوْ عِلْمٍ اَوْ عَمَلْ عَلَى صَاحِبِ اِلَيْسِ لَهُ. Demek Allah'a asi olduğun her bir vakt ve o mal ki onunla Allah'a asil olunur
Ve o beden ki onunla asi olunur. Allah'a asi, Allah'a karşı çıkılır. Ve on şan şöhret ki, o tanışlık ki, insan onu düzgün yönetmir. Yani Allah'a asilikte istifade edir. Veya da o elim ki, onu elimdir, əməldir, onu günaha sərf edirsə, bütün bunların hamısı onun əleyhinədir, onun lehinə deyildir. Feleysa lahu min umrihi ve malihi ve qutihi ve quvvati ve cahi ve ilmi. Bütün bunlar hamısı onun ömründən, onun malından, onun gücündən ve onun şan şöhrətindən ve onun elmindən, əməlindən sayılmır. Ona sayılan yalnız Allah'a itaat etdiyi yerler hisseleridir. Ve lihâzâ fe minennâs men yaş fi hâzid dünya miyâte sene av nehvâ. Ve buna göre de insanlardan eller vardır ki bu dünya hayatında 100 yaş veya buna yakın yaşayır. Ve yakun umru la yeblug aşresinin. Ve artık onun ömrü, hayatı bu dünyada bu 100 ilin içerisinde olabilsin hiç 10 ile çatmır. Böyle 100 il yaşayıp ama hakikatte işte 10 yıl yaşamayıp. Kema enne minhum men yemliku al-qanatir al-muqantara min al-zahab wal-fidda ve yekun malu fi al-haqi la yablu 1000 dirham au nahwa hakaza al-jahu wal-ilm. Vallahi bizim insanın yani çoxlu qır qızılı mal dövləti var, malı var ama hakikatte ise onlar hiç 1000 dirham veya da 100 dirham etmir ve həmçinin onun tanışlığı da ve onun elmi de belədir. Ve Tirmizi'de gelen rivayette Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: "Ed-dünya mel'un mel'una mel'un ma fiha illa zikrullah azza ve celle ve ma wala ve alimen alim ev mutaallim." Demeli dünya özü bütövlükle lanetlenip dünya ve içerisinde olan her bir şey lanetlenmiştir. Allah'ı zikretmek, zikre yakın olan işler, alim ve talebeden başka, öğrenenden başka. Demeli başka her bir şeyde lanet vardır. Ve başka bir eserde gelmiştir ki Ed-dünya mel'unetun mel'unun ma fi illa ma kana lillah. Dünya ve içerisinde olan her bir şey lanetlenmiştir. Allah üçün olandan başka. Allah üçün olandan başka. Deməli, xüsusi bərəkət olan işler Allah üçün olandır. Allah'tan gerisi üçün olanlar deməli o insanın hayatından sayılmır. İnsanın malından sayılmır. Deməli insan istəyirsə ki həyatı onun həyatı sayılsın, onu Allah üçün keçirməyə nə etməlidir? Çalışmalıdır. Və həmçinin hər bir şey bura aiddir. Elm olsun, əməl olsun və yaxud da şan şöhrət olsun. Şan şöhrət deyilir, yəni insanın insanlar tərəfindən tanınması, sözü keçməsi nəzərdə tutulur. Yəni bunu insan çalışmalıdır ki Allahın rizasına yəni sərf eləsin. Necə ki sələflərdən biri deyir ki, yəni xoş halına yani o insanın ki Allah Teala ona yani bu cür bir şey verer yani sözün keçməsi ve insanlar arasında tanınması ve o da bunu Allah'ın rızasına yani Kur'an ve Sünnenin tövhidin ayakta kalmasına sərf eder. Mesela insanlar var görürsen ki vəzifəyə keçir veya hatta insanlar arasında tanınır ve onu ancak düşmənçiliyə Allah'a ve Rasuluna karşı müharibəyə yani sərf edirse söz ki yani o insan ne kadar o cür çalıştıkça bir o kadar da şeytanın ordusundan olur ve bir o kadar da uduzanlardan olur. Allah taşfadan etsin. O sana Muhammed ve aleyhi ve sellem.